şagirdlər. Sətir-sətir məktub mövzusu adı altında hər şagird müəlliminə məktub yazsın. Olduğumuz için seven değerli şahslardır. Mən müəllimlərimi çok sevirəm. Yaxşı, indi dürüst olacağım. Derslerini sevmediğim ve derslerinde oturmak istemediğim müəllimlerim de var. Ama ben yine de onları sevirəm. Her şeyden evvel çok temiz qəlbli oldukları için sevirəm onları. Birincisi çok çalışqandılar, səbirlidirlər, mehribandılar. Aralarında işinin en yaxşısı olmağına bakmayarak hələ də kimdənsə nələrsə öyrənməyə çalışan, öyrənməkdən və öyrətməkdən heç vaxt bezməyən müəllimlərimiz də var. İnşallah mən də gələcəkdə onlar kimi ola bilərəm. Və sonda, əziz və dəyərli müəllimlərim, sizi çox sevirəm. Ola bilər həyatımda 11 il var oldunuz. Amma sizin bıraktığınız izler benimle bir ömür kalacak.